Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Həbsdə olan meyxanaçı Rəşad Dağlı, ilahiyyatçı Hacı Şahin Həsənlinin vəfatından xəbər tutub. Oxu24.com olaya istinadən bildirir ki, bu barədə məlumat onun oğlu Yusuf'un səhifəsində paylaşılıb. Allah rəhmət etsin Hacı Şahin əmi. Atam gələ bilməsə də çox kədərləndi, deyə bildirilib. Həmçinin mərhum məzarına Rəşad Dağlının adından ailəsi tərəfindən əklil göndərilib.